Cəlilabad rayonunda yeni suvarma mövsümü uğurla davam edir. Suvarılmanın mütəşəkkil aparılması üçün Dövlət Su Ehtiyatları Agentliyinin Cəlilabad rayonunda yerləşən idarəsi agentliyin tərtib etdiyi plana uyğun olaraq meliorativ tədbirlərini həyata keçirir. Hazırda idarənin balansında olan, əsasən yay mövsümündə istifadə olunan su anbarları dolmuş vəziyyətdədir. Ötən ilə müqayisədə anbarlara kifayət qədər su toplanıb. İdarənin balansında 11.305 hektar suvarılan sahə vardır. Bu suvarılan sahə əsasən Araz çayından götürülən Cənub Muğan kanalı vasitəsilə 9.110 hektar, sutarlar vasitəsilə 1.700 hektar, 495 hektarda subarsan vasitəsilə suvarılır. İdarəmizin balansında 352.1 kilometr suvarma kanalı mövcuddur. Bunlardan 266 kilometri torpaq kanalıdır, 55 kilometri beton kanalıdır, 24 kilometri növ kanalıdır, 7.1 boru kanalından ibarətdir. 2024-cü ilin tədbirlər planına uyğun olaraq, bu ilin birinci rübündə suvarma kanalları 85 min kub kilometr həcmində lildən təmizlənib. Hazırda rayonun bir neçə istiqamətində texnikalar vasitəsilə bu işlər icra olunur. Kanalların lildən təmizləməsindən su itkisinin qarşısı alınır. Əkin sahələrinə çatdırılan suyun maneəsiz axını təmin olunur. Bundan başqa balansda olan 112 ədəd su bardezən quyusunun gücündən istifadə etməklə suvarma yaxşılaşdırılır. Hal-hazırda çeylək qarşı əkin sahəsi suvarılır. Üzüm, taxıl əkin sahələri yekunlaşdırılmışdır. Bundan əlavə olaraq 8 ədəd subarsan quyusu cari təmin olunaraq vətəndaşların ixtiyarinə verilmişdir. 2024-cü ildə 4 ədədi əsası təmin olunacaqdır. İlim yekununa kimi. Bundan əlavə olaraq 2023-2024-cü ildə 17 ədəd yeni quyunun qazılması nəzərdə tutulmuşdur. Bunlardan 3-ü qazılıb, 14-ü də ilim yekununa qədər qazılacaqdır. Qeyd edək ki, Cəlilabad rayonunda 2024-cü il üçün əkilmiş payızlıq taxıl sahələrinin suvarılması yekunlaşıb. Cari təmir işləri çərçivəsində isə 3 ədəd nasos stansiya, 8 ədəd subartezian quyusu və 2 ədəd inzibati bina təmir olunub.